Ukraynalı tanınmış qarışıq döyüş ustası Yegor Birkun vətənini müdafiə edərkən həlak olub. Ukrayna kütləvi informasiya vasitələrində yerləşdirilən xəbərlərə görə, Yegor Mariupol şəhərinin müdafiəsində iştirak edirdi. Belə ki, Birkun Azov alayının tərkibində döyüş tapışırığını yerinə yetirərkən öldürülüb. Ölkəsində tanınmış idmançılardan olan Yegor, dünyasını dəyişdiyi gün dünya çempionatında mübarizə aparmalı idi. Amma o, Rusiyanın Ukrayna ərazisinə hücumundan dərhal sonra ordu sıralarına qoşulub. Nəticədə, onun beynəlxalq turnirdə çıxışı reallaşmayıb. Qeyd edək ki, fevralın 24-dündən başlayan Rusiya-Ukrayna müharibəsi dünya ictimaiyyəti tərəfindən sərt şəkildə tənqid olunur. Müxtəlif sanksiyalara məruz qalan Rusiya bütün idman yarışlarından da kənarda qalıb. Bu ölkədə keçirilməsi nəzərdə tutulan bütün turnirlər isə ləğv edilib.